Həzi Aslanov metro stansiyası ilə Ukrayna dairəsi aralığında təşkil olunan kənd təsərrüfatı məhsullarının satış yarmarkası bu ərazidə yaşayan sakinlərin narazılığına səbəb olub. Bazarın satıcılar getdikdən sonra qalan zirzibili antisanitariyası səs-küyü bir tərəfə, sakinləri ən çox narahat edən magistral yolun bağlanması və avtomobillərin hərəkətinin məhdudlaşdırılmasıdır. Uzunluğu təxminən 200-250 metr olan dəmir konstruksiyalardan quraşdırılmış bu yarmarka geniş bir ərazini əhatə edir. Qeyd edək ki, bazar məhz avtomobil yolunun üzərində qurulub. Hər həftənin cümə günü günortadan sonra yol bağlanır və satıcıların ixtiyarına verilir. Yarmarkanın şənbə və bazar günü keçirildiyini nəzərə alsaq, bağlanan yol növbəti həftənin birinci günü günorta saatlarında açılır. 4 gün müddətində avtomobillərə alternativ yol təklif edilsə də, həmin yollar təmir səbəbindən bağlanıb. Bazarın içində isə qızğın alver gedir. Alıcı çoxluğundan bazarda rahat hərəkət etmək mümkün deyil. Bazarın çölündə isə müxtəlif istiqamətlərdən gələn avtomobillər sanki bir-birinə dolaşıb. Bu durumdan həm ərazidə yaşayan sakinlər, həm marşrut avtobuslarının sürücüləri, həm də təcili tibbi yardım maşınlarının sürücüləri narahatdırlar. Yarmarkanın bu ərazidə qurulması və yolun bağlanması ərazidə yerləşən 7 sayda təcili tibbi yardım stansiyasının fəaliyyətinə də mani olur. Biz ərazidə olduğumuz zaman tıxacda qalan təcili yardım maşınının sürücüsü yolun bağlanması səbəbindən çağırışa gecikdiklərini dedi. Vızva gecikirik. Çağırışa gecikirik. Bir anda qabağın odunla, daşına tuturlar. Bak, avtobuslar bak. İndi bir saat profkaya bak. Profkaya. İndi bak 51-də gələcək profkaya. Məhəmməd Hadi küçəsinin sakini, Yeni Müsavat qəzetinin baş redaktorunun birinci müavini Azər Ayxan yarmarka təşkil etmək üçün yolun bağlanmasını düzgün hesab etmir. Bu ilin mart ayının 16-sından təxminən bu yarmarka başlayıb. Həmən vaxtı biz maraqlandıq, dedilər ki, sırf bayrama özəl qurulub bu yarmarka. Amma üstündən təxminən 7 ay keçib. Amma hələ də yarmarka davam edir və burada yaşayan sakinlər içi biz daxil. Həyatımız çox ciddi şəkildə çətinləşib. Evimizə gedib gəlmək, harasa çıxmaq, övladlarımızı məktəbə göndərmək, məktəbdən gətirmək ciddi şəkildə bizə problem yaranıb. Mən bu mövzu ilə, bu problemlə bağlı 3-4 dəfə Kənd Təsərrüfatı Naziri Heydar Əsədovdan danışmışam və ondan xahiş eləmişəm ki, bu bazarı buradan köçürürsün. Sakinlər dəfələrlə mediada bu məsələ ilə bağlı ölkə rəhbəri ilə müraciət ediblər. Kənd Təsərrüfatı Nazirliyinə şəxsən müraciət olunub bu ətrafda yaşayan sakinlər adından, amma hər dəfə bizə o arqument gətirilib ki, bu yarmarka xalq üçündür, əhali üçündür. Və bizim də bir sualımız var ki, yolu kəsib, Əhmədli qəsəbəsinin əsas yolunu kəsib, əsas prospektini kəsib, burada Kənd Təsərrüfatı mallarının yarmarkasını təşkil eləmək hansı məntiqə və hansı mədəniyyətə deməli, sığır. Mən dövlət başçısına üzümü tuturam, prezidentə üzümü tuturub xahiş edirəm. Cəmi buradan 5-6 kilometr o tərəfdə Bakı şəhəri çox gözəl bir formada yenidən qurulur. 5-6 kilometr bu yanda isə belə bir biabırçılıq, belə bir rəzalət var. Bunu aradan qaldırmaq lazımdır. 100 metr o tərəfdə böyük stadion var. O stadionda bu bazarı çox yüksək səviyyədə təşkil edəmək olar. İnsanların yolunu kəsib, evinin içinə qədər natəmizliyi gətirib, sizə xalqa bazar açıram demək, hansı məntiqə sığır, bu anlaşılan deyil. Bizim məmurların hətta gerçəkdən, ürəklərindən gəlir ki, xalq üçün bir iş görsünlər, onda da hər şeyi tərsinə edirlər və hər şeyi bərbad edirlər. Bunun ən gözəl variantı odur ki, təxminən 100-150 metr o tərəfdə olan o stadionda, o stadion hazırda boşdur, heç bir nəyə istifadə olunmur. O stadionda bu təşkil olunsun, insanların yolu açılsın, bir də yaşayan minlərdən əhali evinə rahat getsin, gəlsin, bunun xəstəsi var. Bunun qışı var, soyuğu var. Evimizə gedib gələ bilmirik. 5 dəqiqəlik yolu biz evimizdən çıxıb gedə bilmirik. Qeyd edək ki, bazarın köçürülməsi üçün təklif olunan stadiona da baş çəkdik. Stadion yarmarkanın təşkil olunduğu ərazinin yaxınlığında yerləşir. Asfalt örtüyü ilə əhatə olunan stadionun ərazisi hazırki yarmarkanın ərazisindən də dəfələrlə genişdir və hazırda istifadəsizdir. Stadion mərkəzdən bir qədər aralıda yerləşdiyindən burada yarmarkanın təşkil olunması nəqliyyatın hərəkətinə və sakinlərin gündəlik həyatına da mani olmaz. Biz ərazidə müşahidə apardığımız zaman marşrut avtobusları əsas yolun bağlanması səbəbindən alternativ dar küçələrdən keçmək məcburiyyətində qalmışdı. Bir tərəfli yolda avtomobillərin əks istiqamətə hərəkət etməsi əsl qəza şəraiti yaratmışdı. Elə biz ərazidə olduğumuz zaman marşrut avtobusu dar yolda hərəkət edərkən kənarda saxlanmış minik avtomobilini əzdi.
Ukrayna dairəsində isə vəziyyət daha çətindir. 3 istiqamətdən gələn avtomobillərin hərəkəti yolda mütəmadi tıxac yaranmasına səbəb olur. Bu bazarı açdıqlarına görə hazırda bu yol demək olar ki, frişdir və alternativ yol kimi Gəncə prospektindən istifadə etməliyik. Hazırda Gəncə prospektində də gördüyünüz kimi təmir gedir və orada bir dəhşətli bir tıxac var. 5 dəqiqəlik, bəlkə də 3 dəqiqəlik yolu insanlar maşınla 15-20 dəqiqə, bəzən yarım saatə gedirlər. Ukrayna dairəsində bu qədər sıxlığın olmasına baxmayaraq, yolun kənarında ictimai yaşa obyektinin bünövrəsi qoyulub. Bu isə gələcəkdə nəqliyyatın hərəkətinə daha çox problemlər yaradacaq. Nərgiz Liftiyeva, Məhrus Salmanov, Müsabat TV.